Ermənistan Baş Prokurorluğu sabiq başqərgah rəisi Onuk Kasparyan tərəfindən cinayət faktı barədə məlumat alıb. Redaktor Nöqtə Sputnik Ermənistanı istinadən xəbər verir ki, bu barədə qurumun mətbuat katibi Arevik Haçartyan bildirib. Armlur.com saytının dərc etdiyi sənəddə Kasparyan qeyd edib ki, Başnazir Nikol Paşinyan və Müdafiə Naziri Vaqaşaq Artunyan Ermənistan Respublikası Cinayət Məcəlləsinin 308-ci maddəsi ilə qadağan edilmiş hərəkətlər edib. Rusiyadan alınan S-400 Zenit raket kompleksi ilə bağlı məsələ artıq Türkiyə üçün bitmiş sayılır. Publika.az xəbər verir ki, bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Brüsseldeki NATO qərargahından Amerika Birleşmiş Ştatı Dövlət Katibi Antony Blinken ilə görüşdən sonra keçirdiyi mətbuat konferansında belə deyib. Görüş zamanı müzakirə olunan məsələlərə toxunan Türk naziri ilk növbədə Blinken ilə danışıqların konstruktiv keçdiyini qeyd edib. Görüş zamanı S-400 məsələsinin Türkiyə üçün bitdiyini dedim. Bildirdim ki, bundan sonra başda Amerika Birleşmiş Ştatı olmaqla müttəfiqlərimizlə ehtiyaclarımızı qarşılamaq üçün əməkdaşlıq edəcəyik. Amerikanın dövlət katibi ilə Türkiyədə və Amerika Birleşmiş Ştatında daha geniş tərkibdə görüşün keçiriləcəyinə dair razılığa gəldik deyə Çavuşoğlu əlavə edib. Xatırladaq ki, son dövrlərdə Amerika Birleşmiş Ştatında Türkiyə arasındakı müttəfiqlik münasibətlərində soyuqluq yaranmışdı. Bunun səbəbləri arasında Amerika Birleşmiş Ştatının Türkiyəyə Patriot Zenit raket kompleksini satmaq istəməməsi və rəsmi Ankaranın da bunun qarşılığında Rusiyadan S-400-ləri alması da var idi. Xəbər verdiyimiz kimi silahlı qüvvələrin baş qərargahının sabiq rəisi General Polkovnik Nəcməddin Sadıqovun Dubayda istirahat etdiyi görüntüsü yayılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, Azad İnfoya Nöqtaz'a daxil olan məlumata görə hazırda Nəcməddin Sadıqov həmin görüntüləri çəkən şəxsi axtarır. Belə ki, Nəcməddin Sadıqov görüntülərin yayılmasından çox qəzəblənib. Hətta şəxsi mühafizəsindən bir neçə şəxsi də işdən azad edib. Qeyd edək ki, General Polkovnik Nəcməddin Sadıqov 2020-ci ildə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə 44 günlük müharibənin davam etdiyi vaxt vəzifəsindən azad olunaraq ehtiyata buraxılmışdı. Azərbaycan Qarabağda və Ermənistandan ermənilərin Kəlbəcərdəki David Meng kilsəsinə gəlib ayın keçirməsinə icazə verir. Rusiya sülh məramlı qüvvələrinin Kəlbəcərdə Azərbaycanın nəzarətində olan ərazidə postu götürülməlidir. Bu, ermənilərə xidmət edir. Sülh məramlı qüvvələrinin burada post qurması qanunsuzdur. Hazırda Rusiya sülh məramlı qüvvələri erməniləri müşahidə etməklə birtərəfli olaraq öz missiyalarından kənara addımlar atır. Azərbaycan ümumiyyətlə Ermənistan vətəndaşlarına Kəlbəcərdə Xocavənddə nəzarətimiz olan Alban kilsələrinin girişinə icazə verməməlidirlər. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullazadə qeyd edib. Politolog ermənilərin kilsələrə səfərlərində məqsədin başqa olduğunu qeyd edib. Ermənistan və Qarabağdakı ermənilər Şuşadakı kilsəyə gəlmək üçün Rusiya sülh məramlı qüvvələrinə müraciət edib. Oradakı sülh məramlı komandanlıq Azərbaycan tərəfi ilə bu barədə danışıqlar aparıb. Təbii ki, Azərbaycan Şuşadakı qazançı kilsəsinin ermənilərin girişinə icazə verməyib. Bugün Azərbaycana minalanmış ərazilərin xəritələrinin verilməməsi, üç tərəfli bəyanatların həyata keçirilməsində əsas problemdir. Redaktor Nöqtazın məlumatına görə bunu Rusiyalı politolog Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov deyib. Politologun fikrincə bu yalnız razılaşmaların kobud şəkildə pozulması deyil, həm də cinayət tərkibli hərəkətdir. Çünki bu xəritələrin verilməməsi indi evlərini qayıtmağa can atan çox sayda mülki şəxsin, eləcə də hərbçilərin ölümünə səbəb olur. Markov qeyd edib ki, demək olar ki, bütün erməni zabitləri Sovet nizamnaməsinə uyğun təhsil alıblar və həmin qaydalarda minalanmış ərazilərin xəritələrinin iki surətdə tərtib edilməsi ciddi şəkildə tapşırılır. Həmin xəritələrdən biri bölmədə qalır, digər isə baş qərargahın xüsusi şöbəsində saxlanılır. Buna görə şübhəsiz ki, bütün bu xəritələr onlarda var. Politolog vurğulayıb ki, xəritələrin Azərbaycana verilməsi məsələsi Ermənistanın qarşısında şərt kimi qoyulmalı və bunda beynəlxalq təşkilatlar da iştirak etməlidir. Onun sözlərinə görə nəzərə alsaq ki, Rusiyalı sülh məramlarının da həmin minalardan xəsarət alma riski var, o zaman Rusiyada minalanmış ərazilərin xəritələrinin Azərbaycana verilməsini açıq şəkildə dəstəkləyir. Ermənistan Qarabağda yaşayan və Azərbaycan vətəndaşı olan ermənilərin təhlükəsizliyinin qarantı ola bilməz. Müvəqqəti olaraq bu funksiya Rusiya Federasiyasının sülh məramlı qüvvələrinə etibar edilib.
Ermənistan ordusunun oradan çıxarılması gözlədiyimizdən aşağı tempdə və vizual görüntülər olmadan davam edir. Artıq Ermənistan Qarabağa çağırışçı göndərmir və ya göndərə bilmir. Ermənistana məzuniyyətə gələnlər də oraya qaytarılmır. Vitali Balasanyanın verdiyi bəyanatı isə onun Azərbaycan məhkəməsi qarşısında mümkün qədər tez çıxarılmasını şərtləndirir. Ermənistan vətəndaşlarının Qarabağda könüllü olaraq xidmət etməsi barədə səslənən fikirlərə isə rəsmi səviyyədə münasibət bildirilməli, yəni Ermənistandan gəlməyə can atan könüllülərin diqqətinə çatdırılmalıdır ki, onlar da əvvəl Xocavənd və Hadrut istiqamətinə Şirakdan gələn erməni silahları kimi, Azərbaycan ərazisinə soxulan terrorçu kimi mühakimə olunacaq. 4 ay əvvəl saxlanılan erməni terrorçulardan heç olmasa bir neçəsi məhkəmə qarşısına çıxarmaq vacibdir. Onların mümkün qədər qısa müddət ərzində mühakimə olunması isə bu erməni könüllülərin sırasında ciddi seyrəlməyə gətirib çıxara bilər. Ermənistanın baş naziri Nikol Paşinyanın Rus silahı barədə dedikləri onun bu məsələdə məlumatsızlığını sübut edir. Konkret Nöqtaz xəbər verir ki, bunu Moskovskiy Komsomolets nəşrinə müsahibə verən hərbi ekspert, Strategiya və Texnologiyaların Təhlili Mərkəzinin sədr müavini Konstantin Makyonku bildirib. O Paşinyanın Su-30 SM qırıcılarının raketsiz alındığını iddia etməsindən təəccübləndiyini gizlətməyib. Birincisi, hərbi təyyarələr, xüsusən də qırıcılar demək olar ki, heç zaman döyüş komplekti olmadan satılmır. Adətən hər qırıcı ilə ən azı bir döyüş dəsti təhvil verilir, deyə ekspert izah edib. Makyonk əmindir ki, İrəvan qırıcıları raket dəsti ilə birlikdə alıb və bu barədə Paşinyanın Facebookdakı statusunu xatırladıb. Su-30 SM ilk mərk uçuşlarını edib və hücum əməliyyatları üçün səma-yer tipli raketləri ilə hərbi hədəflərin vurulmasını sınaqdan keçirib. Başnazir özünü sosial şəbəkə səhifəsində yazıb. Nə əlavə etmək olaraq, yalnız qeyd etmək lazımdır ki, Ermənistan başnazirinin hərbi məsələlərdəki məlumatsızlığı heyrətləndiricidir. Təkcə onun terminologiyası nəyə desəniz dəyər. Deyir ki, hücum əməliyyatları üçün səma-yer tipli raketlər. Bu çox qeyri peşəkar və düzgün olmayan ifadədir. Əslində isə hava-yer tipli raketlər, habelə zərbə silahları kimi hərbi terminlərdən istifadə etməli idi, deyə Makyonku bildirib. Təhlil mərkəzinin sədr müavini Paşinyanın İskəndər raketləri barədə dediklərini də şərh edib. İskəndər raketi partlamayıb və ya 10% partlayıb. Bu necə olur? Raketlərin 10% partlayıb, yoxsa bir raketin döyüş başlığının 10% partlayıb? Necə desən də yenə cəfəngiyyat alınır. Analitik qeyd edib, onun sözlərinə görə başnazir ya yalan danışır, ya da onun çox zəif yaddaşı var. Ermənistanın başnaziri Nikol Paşinyan 8-9 aprel tarixində Moskvaya səfər edəcək. Bu haqda yazan erməni mənbələr Moskvada kommunikasiyaların açılması ilə bağlı üç tərəfli formatda yeni sənədin imzalanacağını iddia edirlər. Söhbət hansı sənəddən gedir? Regionda kommunikasiyaların açılması məsələsi iki bəyanatda əksini tapıb. 10 noyabr razılaşmasının 9-cu bəndi, 11 yanvarda Moskvada qəbul olunan 4 bənddən ibarət bəyanat. Moskva bəyanatında kommunikasiyanın bərpasının 1 mart tarixindən etibarən reallaşacağı qeyd olunurdu. 3 ölkənin başnaziri müavinləri səviyyəsində keçirilən intensiv görüşlərin müzakirəsi mövzusu da bu tarixə qədər detalların razılaşdırılmasıdır. Mümkündür ki, 11 yanvar Moskva görüşündə kommunikasiyanın bərpası üzərində rəsmi sənədin imzalanması planlaşdırılıbmış, lakin tərəflərin mövqeləri buna imkan verməyib. Azərbaycan 10 noyabr razılaşmasının 4-cü bəndi, erməni qoşunlarının Qarabağdan tamamilə çıxarılması reallaşmadan sənədi imzalamaq istəmir. Ermənistan əsirlərin qaytarılmasını istəyir, Paşinyanın görüşdən sonra əsirlərlə bağlı razılıq əldə olunmadı, sözləri də bunu deməyə əsas verir. Bunun fonunda detalların razılaşdırılması ilə bağlı danışıqlara da ehtiyac var idi. Ermənistan tərəfinin Zəngəzur dəhlizi ilə üzərində manipulyasiya etdiyini bilirik. İlham Əliyev Zəngəzur dəhlizi ilə bağlı verdiyi mesaj Ermənistanı məcbur edəcək. Sözləri Bakının mövqeyindən israrlı olduğunu göstərirdi və Ermənistan bu israr qarşısında geri çəkildi. Paşinyan bəyan etdi ki, Naxçıvan dəhlizi təkcə Azərbaycan yox, həm də Ermənistana xeyirdir. Paşinyanın erkən parlament seçkilərini təyin etməsindən sonra belə açıqlama verməsi də indiyə qədər sərgilədiyi mövqeyin həm də daxili siyasi proseslərdən qaynaqlandığını deməyə əsas verir. Nəticə bəllidir. Əliyev Ermənistana xəbərdarlıq etdi. Paşinyan razılaşdı və Moskvada mümkün növbəti görüşdə Zəngəzur dəhlizinin də yer aldığı kommunikasiyanın bərpası üzərində sənəd imzalana bilər. Burada iki məqam yenidən aktuallaşır. 1. Sənəd imzalına qədər erməni hərbi birləşmələri Qarabağdan çıxarılacaqmı? Bu prosesin başladığına dair məlumatlar var. Qarabağda qalan 20 minlik erməni qoşuna çıxarılır.
Önümüzdeki həftələrdə mümkündür ki, Moskva görüşünə qədər bu reallaşacaq. Dünən bu haqda yazılmışdı. Ermənistan Qarabağa hərbi çağırışçı göndərmir, sülh məramları nəzarətindəki bölgədə təxmini 5 minlik yerli qüvvələrdən ibarət ordu saxlanılır. Bakının indiki mərhələdə buna səssiz qalması da səbəbsiz deyil. Ermənistan bunu rəsmi şəkildə təsdiqləmir, seçkilərə görə təsdiqləməyəcək də. 2. Ermənistanın əsirlər tələbi yerinə yetiriləcəkmi? Bakı bununla bağlı mövqeyini ifadə edib, müharibədən sonra əsir götürülən 62 erməni terrorçudur. Ermənistan mediasında Azərbaycanda 200-ə yaxın əsirin qaldığı iddiaları səslənir. Hərçənd rəsmi Bakı ən yüksək səviyyədə əsirlərin qaytarıldığını bəyan edib. Maraqlıdır ki, Azərbaycan prezidenti əsirlərin qaytarıldığını məhz Zəngəzur dəhlizi ilə bağlı mesaj verərkən bildirmişdi və burada iki versiya yaranır. İlham Əliyev Ermənistanın Zəngəzur dəhlizi açılması əsirlər qaytarılmayacaq mesajını çatdırmaq üçün bunu demişdi. Bakının bütün tələbləri yerinə yetirdikdən sonra 62 terrorçunun qaytarılması istisna deyil. Bu terrorçuları sona qədər saxlamaq da lüzumsuzdur. Bu kontekstdə Kommersant Neşrinin yazdıqları diqqət çəkir. Azərbaycan 3 şərtinin qəbul olunacağı təqdirdə 73 diversantı Ermənistana qaytara bilər. 1. Qarabağdakı erməni qoşununu tamamilə çıxarılır. 2. Naxçıvanın Kərkir kəndi qaytarılır. 3. Qırmızı bazardan Şuşa gedən yol Azərbaycan ordusuna təhvil verilir. Birinci şərt qeyd etdiyimiz kimi bununla bağlı prosesin başladığı ehtimalı böyükdür və mümkün Moskva görüşünə qədər reallaşa bilər. İkinci şərt, Kərkir kəndi ilə yanaşı Qazaxın 7 kəndinin də təhvil verilməsi gözlənilənidir. Bölgədə demarkasiya işlərinin getdiyinə görə məlumatlar mütəmadi olaraq yayılır. Üçüncü şərt, Qırmızı Bazar yolunun ordumuza təhvil verilməsi ilə bağlı da məlumatlar yayılmışdı. Hətta erməni mənbələr bunun qarşılığında 30 əsrin qaytarılacağını da yazırdı. Bu yol strateji önəmə sahibdir. Şuşaya gedən yol qısalır. Buradan şəhərə 35 kilometrli asfalt örtüyü yol var. Ermənilərin Xocavəndlə əsas əlaqəsi ordumuzun nəzarətini keçir. Bu yol həm də Xan kəndinə qısa zamanda çıxışı təmin edir. Antiterror əməliyyatına zərurət yaranarsa, yolun əhəmiyyəti 2 qat artar. Paşinyan seçkidən öncə bu şərtlərin hamısını xüsusilə Kərkir və Qazaxın 7 kəndi yerinə yetirməsi çətin görünür. Bu baxımdan digər 2 şərtin yerinə yetirilməsindən sonra əsirlərin bir qisminin saxlanılacağı yaxud məhz seçkilər ərəfəsində qaytarılacağı da mümkündür. Bu rəsmi Bakının Ermənistanın daxili siyasətinə yön verməsi siyasətinə də həbs olunmuş ola bilər. Bütün bunların fonunda Bakının ağıllı oynadığı diqqətdən qaçmamalıdır və indi gözlər mümkün Moskva görüşünə dikilib. Görüş olacaqsa kommunikasiyaların fasilə bağlı rəsmi sənəd imzalanması gözlənilir və ona qədər 10 noyabr razılaşmasının 4-cü bəndinin Qarabağdakı erməni qoşunlarının çıxarılması yerinə yetiriləcəyi istisna deyil.